Salam, hər vaxtınız xeyr, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişək kimisinin qarşısındayım. Əziz izləyicilər, bu günləri mənə Şamaxı rayonundan, Şamaxı şəhər sakini Samir Babayev adlı biri. Deməli, bu Şamaxıda iki sayılı psixiatrik mərkəz var. Orada təsərrüfat müdürü işləyir. 2019-dan bu Sahil Babayevin nənəsi erməni, oğraş bir qeyrət fahişə naziriyə gələndən sonra deməli, kadrda öz aşnasını, öz oynaşını gətirib oraya. Nərmin, səhv edəmirəmsə, Babayev. Gələndən sonra bu Samiri öz adamlarını gətirib oraya qoymaqdan ötəri Samir Babayev işdən çıxardı və çağırdı. Bəli, Samir cavan oğlan, cavan oğlan da orta yaşında video fasonu. Nərmin Babayev'da fərqi nədir? Sahil olmasın, Əlikram olsun, Əlikram olmasın, Samir olsun. Yaxınlaşıb buna deyib, bilsən də var, sən işdən çıxardasam, səndən xoşum gəlmir. Üzvü buradan tutan bu Nərmin Babayeva. Nərmin Babayeva, sənə xoş o gəlir. Gəlir, Samirin də nənəsi İraq-Iraq erməni olaydı, təzə özü bir aşına tapaydın. Və mənə bir xanım sakin, Göyçay rayon xanımı sakini, o da Sosial Müdafiə, Sosial Müdafiə Nazirliyi bayrəsində iki səsli mesaj göndəriblər. Bunlar, indi sizə qoyacağım qulaq asın, əzləyəcəm və sonra davam eləyək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki iki sayılı psixoneoloji sosial xidmət müəssisində təsərrüfat müdürü, direktor müavini vəzifəsində çalışırdım. Hər kəs məni xeyirxah, yıxılanın ayağa qalxmasına kömək edən, əl açanı əl uzadan, köməksizə kömək edən kimi tanıyır. İşlədiyim müddətdə hər zaman öz işimə məsuliyyətlə, ləyaqətlə yanaşıb, qüsursuz işləmişəm. Lakin 2019-cu ilin yanvarında Nazirliyin şöbə müdürü Nərmin Bayramova məni kabinetdə çağırıb, işdən azad olunmağım üçün ərizə yazmağımı tələb etdi. Mən bunun səbəbini soruşduqda, o səndən xoşum gəlmir deyə bildirdi. Ərizə yazmasan, səni maddi ilə çıxaracaqam deyə hədələdi. İndi 2 ildir şikayət etmədiyim yer qalmayıb. Amma şikayətə baxan yoxdur. Kimə deyək, kimə müraciət edək, bax bilmirik bunu. Nərmin Babayeva, sən soska qızı, soska. İndi bu cavan oğlanın 36 yaşı var və mən bir şəkillər göstərəcəm ki, bu cavan oğlan tanımıram, haqqında öyrəndim. Necə qocalar evinə öz hesabına qocalar evinə görüşlər təqdim eləyir. Bu həmin cavan oğlan Nərmin Qadır. Necə Şamaxıda olan əlillərə yardım eləyir. Həmin oğlan Rozbu köynəyli oğlandır. Necə yardım eləyir? Həmin bu cavan oğlan necə öz maddi atası iş adamıdır, öz hesabına əlillərə kömək edir. Ay oğraş, ay gözü ilə görən Sahil Babayev, sən bu götvərən evi yığışdırmayacaqsan. Cəmaatın pensiyalarını kəsirsən, cəmaatın bütün yardımları sən oğraş qoymursan cəmaata. Geçsin bu 190 manat, 600 min adam. Ayarvadı erməni, ayarvadı faşə, ayarvadı oğraş. Azərbaycan 600 min adamdan ibarətdim ki, bu pandemiya dövrü sən 600 min adama bu 190 manatı verirsən. İkinci bir xanımın, həmin bu Nərminə sən nə soskasan? Başa düşmədim. Aşnon bir nəfər azlıq eləyir ki, həmin bu Samiri işdən çağırmışsan. Özün hansı anası, nənəsi ermənini gətirib həmin onun yerinə təsərrüfat müdürü qoymaq istəyirsən? Hə, Nərmin? Sənin haqqında mən keçən dəfə də danışmışdım. Soska qızı, soska. Sən həmin bu nənəsi fahişə gözü ilə görən erməni oğraşın aşnasısan. Sən gələndə səni kimi üç dənə aşına gətirib. Biri də sənsən. Ah, cırıq qızı, cırıq. Cəmaati nə işdən çıxardırsınız, heç nəyə taqsiri olmamış, hə? Bu nə demək? Siz ancaq yığışmış sonra Sahil Babayev bir mafiya yığışını, səfir bir amca qabaqlar müslümüydü oranın böyüyü. O səni kimi belə bir qeyrətli eləməyib. Ay gözü ilə görən oğraş, ay gözü ilə görən, nə, sənə daha nə söyüş söyüm.
Kaş Qabil Məmmədov burada olaydı söyüşleri sənə söyledi. Mən alabazı söyüşü bacarmıram. Ay bir qeyrət, ay şərəfsiz köpəy oğlu. Bu da ikinci bir xanım. Dediyim xanımın səsi. Sağ ol əziz qardaşım. Narahat etdim, özür dilerim hesab edin. Bu nitkinizdə onu vurgulayınca. Bax indi Azərbaycan ölkəsində qarantindir. İş yox Bakıyərində, hazırda iş yox, heç bir heç hədə çıxmaq yox, hamı oturur evdə. Bəs niyə fikirləşmirlər bu kirayədə qalanları? Bəs niyə fikirləşmirlər körpə uşaq olanları? Bəs niyə fikirləşmirlər ki, atasız uşaq saxlayanlar var? Bəs niyə fikirləşmirlər ki, o uşağın yeməyi var? Bəs niyə fikirləşmirlər ki, bu uşağı saxlamaq lazımdır? Heç hədə çıxmaq yoxdur. Heç bir yerdə iş yoxdur. Bəs nə edəsinlər? Xəstəlik var. Bir eləsi var, xəstəlikdən dünyasını dəyişir. Və eləsi də var ki, acından dünyasını dəyişsin. Bu barədə danışsa çox gözəl var. Gözəl ordumuz var. Gözəl Ali Başkomandanımız var. Bu heç. Yer dursun yerində. Hər şey gözəldir. Hər şey yaxşıdır. Amma bu pandemiyanın bu tərəfinin çətinlikləri də var. Bundan danışın. Sahil babayı, cındır. Cavan gəlindir. İki uşağı var. Əri yoxdur. Yoxdur. Nə məsəl mənə maraqlı da öldü soruşum. Ay cındır, bu xanım deyir, biz neyniyək? Kiraya pulunu hardan alaq verək? Yardım vermirlər. Necə dolanaq? Pis yollara mı? Məndən yığdı görüntü ilə danışdı bu xanım. Bu bacımız məndən görüntü ilə danışdı ki, bu faşə sosial müdafiə Nazirliyi istəyir ki, cavan gəlinlər pis yollara mı düşsünlər, balalarımıza başa sala bilmirik. Ay gözü ilə görən oğraş, ay gözü ilə görən bir qeyrət. Bunun yardımın, mən buradan İlham Əliyevə də təhqir eləyərdim, tənqid eləyərdim. Onun xəbəri yoxdur, sən cəmaatın sayını bilirsən, sən bilməlisən kimə düşür, kimə düşmür. Ay erməninin bir yerindən düşən, qanı erməninlən olan oğraş. Bu cavan gəlinləri belə-belə gəlinlərimiz bizim minlərləndir. O ayrılıblar, uyğun gəlməyiblər və yaxud əri xəstədir, və yaxud əri qəzada dünyasını dəyişir, və yaxud əri həbsdədir. Bunlar kiraya pulu, balalarını, bala pulunu sən deməlisən, tələb eləməlisən. Ay gözü ilə görən, göt verən Sahil Babayev. Uşaq pulunu sən tələb eləməlisən bu 125 üçündən, dördündən uzaq orada oturan fahişələrdən ki, uşaq pulunu ver. Tələbi sən eləm. Niyə eləmirsən? Çünki sən erməninin qanunda erməni qanıdır. Erməninin nəvəsisən, göt verən, istəmərsən Azərbaycan xalqı yaxşı olsun. İstəmərsən Azərbaycan körpələrinə pul gəlsin. Həmin bu faşə, sosqadodaq Nərmin, götün qızı göt. Kiminsə aşnasısan, kiminsə oynasısan, kiminsə stolun altında girib nəsə edirsənsə, abed vaxtı və yaxud dal istirahat otağında cəmaatı günahsız işdən çıxardma. Həmin o Samir kimləri gör nə qədə qazilərə, yaralılara, yaşlılara öz atasının pulu hesabına köməlir. Cındır qızı cındır. Dodaqlarına bax. Dodaqlarına bax. Sənin dodaqların erməninin, həmin o erməni Sahil Babayın yəqin bir yerindədir ki, ona görə sən təmiz Azərbaycan qanı axanları işdən çıxardırsan. Əzləyicərim, ağzımdan artıq əsir yenə söz çıxdı. Hamınızdan üzr istəyirəm ki, bu oğraşlara bu da azdır. Sağ olun.